fəhmərə keçməsindən əvvəl kanala abunə olun və bildiriş ziqrovunu aktiv edin. Videonu maksimum dərəcədə bəyənin ki, daha çox insan tərəfindən görülsün. Fransa Press agentliyi Dağlı Qaraqabğ barədə reportaj hazırlayıb. Məqalədə diqqət çəkən məqam isə dəbilqələrlə bağlı görüntüdür. Kadrdə bir kənara yığılmış Erməni hərbiçilərinə məxsus yüzlərlə dəbilqə əks olunub. Bu düşmən tərəfin nə qədər itki verdiyinin bariz nümunəsidir. Geydədəki Ermənistanın baş naziri Nikol Paşinyan Qarabağ müharibəsi zamanı 2400 erməni hər birisinin ordumuz tərəfindən məhv edildiyini etiraf edib. Ermənistanın Vatikandakı keçmiş səfiri, ölkənin 3-cü prezidenti Seriş Sarkisyanın köləkəni Mukail Minasyan isə bu rəqəmin ən azı 2 dəfə çox olduğunu, Milli Təhlükəsizlik Xidmətli və Müdafiə Nazirliyinin hökumət başçısına 4750 əsgər itkisi barədə məruzə etdiyini deyib.